xəbərin təfərrüatlarını tamaşaçılarımızla bölüşdük. Minimum əmək haqqı 250 manatdan 300 manata qədər artırılıb. Əsas diqqətimiz bu istiqamətə yönəlib. Xüsusilə də sosial rifahın yaxşılaşdırılması istiqamətində məsələyə baxsaq, sərəncamda öz əksini tapan məsələlər icra olunarsa, biz hansı mənzərənin şahidi ola bilərik ölkəmiz adına? Demək, sizin də qeyd etdiyiniz kimi, bu öncə qeyd etməli ki, cənab prezidentin Azərbaycan vətəndaşının rifahının daha da yaxşılaşdırılması istiqamətində atdığı növbəti bir addımdır. Minimum əmək haqqının da qaldırılması, konkret olaraq 300 manat müəyyənləşdirilməsi də bu məqsədə hesablanmış bir addımdır ki, bizim vətəndaşlarımız növbəti ildə daha da yaxşı yaşaya bilsinlər və öz rifahlarını təmin etsinlər. Mən burada bir məsələnin üzərində xüsusilə durmaq istəyirəm ki, bilirsiniz ki, biz növbəti ildə həm də Qarabağda böyük abadlıq, quruculuq işləri həyata keçirməyə planlaşdırırıq və buna da böyük bir vəsait lazımdır. Eləcə də biz bir ildir müharibədən çıxmışıq, amma bütün bunlara baxmayaraq, cənab prezident Azərbaycan vətəndaşının rifahının yaxşılaşdırılması istiqamətində də bax bu addımı atdı. Ən vacib məsələlərdən biri o idi ki, Azərbaycan cəmiyyətində də müzakirə olunurdu ki, ölkəmizdə minimum əmək haqqı aşağıdır və bəzən də bir sıra ölkələrlə müəyyən müqayisələr aparılırdı. Artıq Azərbaycanda mən hesab edirəm ki, bir sıra ölkələrlə də biz müqayisə aparsaq, artıq bu məbləğin 300 manat müəyyənləşdirilməsi yenilikdir və qeyd etdiyim kimi vətəndaşların da rifah halına öz təsirini bir mənalı göstərəcək. Və bir də ondan əlavə artıq bir sıra sahələr üzrə də bizim vətəndaşlarımızın maaşlarında artımlar oldu. Yəni bu sərəncamlara uyğun olaraq 20% artım nəzərdə tutulub. Burada həm təhsil işçiləri, eləcə də bir sıra sahələr var idi ki, zaman-zaman orada maaşların az olması ilə bağlı biz müzakirələrin aparıldığının şahidi olurduq. Və bu da bütün hallarda qeyd etdiyimiz kimi vətəndaşlarımızın daha yaxşı yaşamasına, özlərinin öz dolanışığını daha yaxşı təmin etmələrinə bir mənalı olaraq müsbət təsir göstərəcək. Və burada bilirsiniz ki, bir müddət bundan əvvəl də müəyyən sahələr üzrə yəni qiymət artımı var idi, elektrik enerjisi ilə bağlı və bununla da bağlı qaz enerjisi ilə bağlı müxtəlif fikirlər gedirdi və o dövrdə də Nazirlər Kabinetinə tapşırılmışdı ki, bu istiqamətdə addımlar atılsın. Və burada bir məqamı da qeyd etmək istəyirəm ki, bir sıra hallarda bu kimi sərəncamlar verilirdi növbəti aylarda, amma artıq Azərbaycan vətəndaşları yanvarın birindən gələn aydan etibarən bu artımı artıq özləri hiss edəcəklər və eyni zamanda da artıq işə götürənlər də biləcəklər ki, minimum əmək haqqı 300 manatdır və buna uyğun olaraq da vətəndaşlarımızın maaşları hesablanacaq.